İlin sonuna qədər Respublikanın daha 4 rayonunda asan xidmətin mərkəzinin tikintisi başa çatdırılacaq və vətəndaşların ixtiyarına veriləcək. Bu barədə vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin, yəni asan xidmətin sədri İnam Kərimov məlumat verib, o bu mərkəzlər açıldıqdan sonra tətbiq olunacaq yeniliklərdən də danışıb. Hal-hazırda Bərdədə, Sabirabadda, Masallıda, həmçinin Qəbələdə asan xidmət mərkəzlərinin tikilməsi, yəni Sabirabad Bərdədə tikinti artıq gedir və digər iki rayonda da xidmətə mərkəzlərin tikilməsi planlaşdırılır. Və bu mərkəzlər də fəaliyyətə başladıqdan sonra artıq respublika üzrə məhdudiyyəsiz, yəni yaşayış qeydiyyat məhdudiyyəsiz xidmətlər göstəriləcək.